Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva rəsmi Instagram səhifəsində ümumi lider Heydər Əliyevin vəfatının 16-cı il dönümü ilə bağlı paylaşım edib. Bugün 12 dekabr Azərbaycanın və Azərbaycan xalqının həyatında və taleyində silinməz iz qoymuş dahi şəxsiyyət Heydər Əliyevin anım günüdür. Ümumi lider Heydər Əliyevin unudulmaz xatirəsini ehtiramla yad edirəm. Ölkəmizə sülh və tərəqqi arzulayıram deyə paylaşımda qeyd edilir.